Milli Elmlər Akademiyasının keçmiş prezidenti, Akademiyanın Geologiya və Geofizika İnstitutunun baş direktoru Akademik Akif Əlizadə prezidentin fəxri diplomu ilə təltif edilib. Bununla bağlı prezident İlham Əliyev sərəncam imzalayıb. Akif Əlizadə Azərbaycanda elmin inkişafında uzun müddətli səmərəli fəaliyyətinə görə fəxri diplomla təltif edilib. Qeyd edək ki, Akademik Akif Əlizadənin fevralın 25-də 90 yaşı tamam olur.